Bu işi ümumiyyətlə bilmək üçün birinci növbədə riyaziyyatdan nəsə cəbir biləsən. Bir detalda bir yarım millimetr səhv olanda artıq 10 detalda müəyyən qədər düzgün əmələ gəlmir bucaqlar. Ən sadə forma şəbəkə hazırlamaq üçün bir tək adam üçün bir 25 gün, bir ay vaxt tələb olur. Vatikandan sifarişlərimiz olmuşdur. Yəni bir çox burada hazırladıq və tam bərpasını, yəni tam ustanovkasını yerinə yetirdik. Çox gözəl alındı. Bir çox yəni slojna əsərlərimiz olub ki, bunları biz məsələn xalça formalı şəbəkə hazırlamışıq. Bunun hazırlanması üçün 5 ay vaxt tələb olunub. Təbii ki, Şəkidə işləmək rahatdır. Çünki biz bildiyimiz kimi Xan sarayında qala divarları həyatəsində çalışırıq. Buradan da gözəl təbiəti var. Yəni şəbəkə hazırlamaq üçün də birinci növbədə təbiət də böyük rol oynayır ki, hansı ki orada oturub yəni düşünürsən ki, bu rəngi nə tərə qoysam yaxşı olar. Belə sakitçilikdə işləmək yaxşıdır da yəni.